İskəndər bəy, kanal üçün bir tamaşaçı müraciət eləyib və belə bir sual istəyib ki, xahiş edib sizə verək. Siz nazir olduğunuz vaxt Cənub zonasında hansısa bir ailəni tamamilə məhv etmişsiniz deyə bir sual göndərib. Yəni bu məlumat nə dərəcədə doğrudur? Kanal 13-ün o tamaşaçısı, əfsuslar olsun ki, adını demirsiniz, tamamilə sizə yanlış məlumat verib və yanlış sualdır. Cənub zonasında yox, yəqin ki, Asara şəhərinin Şahağaş kəndində gedən əməliyyatdan söhbət gedir. Bəli. O, İskəndər Həmidov nazir olan vaxtı prokurorluğun sanksiyasından həyata keçirilən bir əməliyyat idi. Özə çox qəribədir ki, Lənkərandan o tamaşaçı bilməlidir, əgər o zonadandırsa. Lənkərandan Astaranın arasında post qoyub, Lənkəranları Astaraya buraxmırlar. Hətta Lənkərandan Astaraya keçmək istəyən bir yansıyanı qətlə yetirmişlər, ağaca baxışıb güllələmişlər. Keçid məntəqəsində, yəni Astara keçid məkanəsində, kömürlük keçid məntəqəsində yığılan pulları hamısını cinayətkar ünsürlər ələ keçirirdilər. Məlumatlar gəlirdi ki, yəqin ki, tamaşaçılar qulaq asarlar, zəvvarları Kərbəladan, Məkkədən, Məşəddən gələn zəvvarların avtobusun qabağını kəsib soğururlar. Və narkotik Şahağaş bir ailə, bir insan dönmüşdü bir narkotik əsə. Əməliyyat prokurorun sanksiyası əsasında keçirəndə mən həmin gün orada olmamışam. Şahağaşda bir evi mühasirə alanda həmin günü 3 İranlı ora narkotik məddə, uyuşturucu məddə gətirib, birinci atəş açılmışdı polis işçiləri. Milli qəhrəman Tahir Həsənova dəymişdi, Nizami Kəv tətrin yanında onun adına ev var, şey, məktəb var, oxuduğu məktəb onun adına verib. Heç mən bilmirdim ki, o ailənin bir nəfəridir. Özdə hüquq fakültəsinin 4-cü kurs tələbəsidir. Cavab atəşindən həm o narkotik gətirən İranlılar, həm o ev sahibi Gülağa idi, Səfil Əmərsadı məhv edilmişdi. Sonra yazdılar ki, bunu döndərdilər Türk Talış qarşı quruma, müstəvisinə. Həmən əməliyyatdan Bərdədə də keçirilib, ondan da ağır əməliyyat, Şəkildə də keçirilib. Nəsə bunun üstünə qayıtmırlar. Bu, Türk Talış qarşı durması deyil. Bu, sırf hüquq mühafizə orqanlarının cinayətkarlığa qarşı keçirdiyi əməliyyat idi. Dedilər ki, orada qız uşağı ölüb. Arayış verildi ki, o ailədə uşaq olmur, ümumiyyətlə olmuyor. İndi qız uşağını eləyiblər, oğlan uşağı bir qəbirdə, məzarda görsədirlər. Çox qəribədir, o vaxt ki, mətbuatları özə bizi vuran mətbuatları qaldırıb oxuyarsınız. Və 20-yə qədər polisdə vəzifəsindən tutduğu işlərdən azad olundu. Və Şahağaş kəndində ondan sonra sakitlik yarandı. Yəni, Soveti Rövşən adlı kimi ki, atası öldürmüşdür onlar. Rövşən məhkəmədə 14 yaşında vurdu, öldürdü. Orada 7-8 nəfər tutuldu. Yəni, bunu siyasi müstəviyyə keçirməsinə, bu sırf cinayətkarlığa qarşı aparayan bir əməliyyatdır. Qaldı, mən axır zamanlar bizim üstümüzə gələn, əsas da rəhmətli Əbül Fəzl bəylə mənim üstümə gələn fikri də başa düşürəm. Bu, İranın və Rusiyanın təbliğatı nəticəsində bizim üstə gələn adamlardır. Çünki Rusiya 7 milyona qədər pul buraxıb Türk millətçilərə qarşı bir təbliğat eləyib. Farslar da bizi istəməyəcəklər, İran bizi istəməməyi təbliğidir. Mən deyirəm, təbliğimiz paytaxtdır. Böylə deyirəm, Azərbaycan bölünsün, paytaxtı Təbriz olsun. Qətiyyən bunu millətlər arası müqavişəyə keçirməsinlər. Bu, sırf profesionallıqla keçirilmiş cinayətkarlara qarşı əməliyyat idi. Çox sağ olun.